Salam, hər vaxtınız xeyir, hörmətli izləyicilər. Top Sport'un yeni buraxılışında hər birinizi xoş gördük. Əlbəttə ki, bizim izləyicilərimizin arasında MMA idman növünə maraq olanlar kifayət qədərdir. Biz də çalışdığımız qədər öz təmsilçilərimizi, bayraqdarlarımızı sizə tanıdırıq. Onların ümumiyyətlə bu idman növünə münasibətini, xarakterlərini də yaxından öyrənməyə çalışırıq və bugün də şəxsən mənim döyüşlərini çoxdan izlədiyim Azərbaycanda MMA həvəskarlarının çox əla tanıdığı, ona tank deyirlər, amma əbəs yerə demirlər. Həqiqətən də elə adamın üstünə gələndə elə bir tank gəlir üstünə, istəməzdim ondan üzbəyəz gəlim. Heç vaxt Tahir Abdullayev bugün qonağımızda. Tahir, xoş gəlmişsən. Həm Bakıya, vətənvə və Top Sportda da sənə görmək çox xoşdur. Xoş gəldin Tural. Çox sağ ol ki, dəvət elədin. Əlbəttə, borcumuzdur. Əvvəlcə istərdim bilim ki, bax, vətənlə Rusiya arasında qalmaq necə bir hissi? Əlbəttə, sən uzun müddət Rusiyada yaşayırsan, Moskvada yaşayırsan, məşqlərini də orada keçirmişsən. Amma bir məsələ var ki, heç vaxt Azərbaycandan kənar qalmırsan. Bütün döyüşlərdə Azərbaycanı təmsil etmişsən və tez-tez də vətənə gəlirsən, buradakı apavayla da çox yaxından tanışsan. Bax, istərdim bu paralelləri aparaq ki, gediş-gəliş, orayla buranın müqayisəsi, ümumi vəziyyət necədir? Demək olar ki, eynidir. Deyim, niyə? Çünki orada bizim Azərbaycanları çoxdur. Özümü, yəni qıraqda Rusiyada hiss eləmirəm. Mənim okurcam elədir ki, hamısı Azərbaycanlardır. Yəni orada bir kiçik Azərbaycandır bizim üçün. Yaratmışsınız orada Azərbaycanımız. Yaratmışız Azərbaycanımız orada. Bəs məşq prosesi, yəni orada mən bildiyim qədər elə tam bir məşqçini seçmirsən və tez-tez klubları da dəyişə bilirsən, məşq yerlərini də dəyişə bilirsən, yəni özünə uyğun şəkildə, peşəkar şəkildə davam edirsən. Bax, istərdim hazırda hansı prosesdir, qarşıda bizi nələr gözür, bu haqda danışaq. Daha sonra yenidən əvvələ qayıdacaq. Əlbəttə. Orada məşqçilər çoxdur bizdə. Yəni sən deyirsən ki, burdan oran fərqi nədir? Onu da sual versən. Məsələn, mən sənə deyim ki, orada məşqçilər çoxdur. Mən bir klubda məşq edirəm. Yəni bizdə Moskvada Evolucion deyilən klub var. Moskvada bir nömrəli zallardan biridir bizimki. Bir nömrələrdən yox, yəni bir nömrədir. Bir sözdən, hə. Orada ən yəni yaxşı müəllimlər və döyüşçülər yaşayıb. Qıraqdan da Dağıstan özündən bizə Zubora gələn uşaqlar var. Yəni Moskva kim gəlir, Moskovskovası kim gəlir, hamısı özümə zala gəlir. Oradan buranın fərqi ilə də böyük bir yoxdur. Buradan abroad, bura ləzzət edir bura məşqləri. Burada bir də bir minus var ki, sparring partnerlərinin az olmağı. Məsələn, bizim uyruvində də, profesyonel uyruvində. Çəki məsələsi var həm də burada. Həm çəki məsələsində əlbəttə ki, həm çəki məsələsində, məsələn, deyən problem odur. Amma məndə, məsələn, Moskvada zalımda mənim çəkimdə 77 kilo, indi məzum 90-am, 91-am. Mənim çəkimdə demək olar ki, mən məsələn həftə bir dəfə sparring eləyik. Sparring bir 10 dənə, 15 dənə sparring partnyorum var. Bəs seçim də edə bilirsən rahat. Mən seçim elə bilirəm. Məsələn, hər döyüşə biləm ki, hansı uşaqdan məşq eləyəcəm. Hər hazırlaşanda məsələn razı-razı uşaqlardan dağarıc eləyik. Bir də yəni sparring eləyib, məşq eləyib. Tahir, biz qeyd etdik ki, artıq o böyümə dövrünü Rusiyada keçirmişsən. Nə qədər orada azərbaycanlılar çox olsa da, bunu hər zaman bir təsdiq olunmuş bir faktdır ki, başqa ölkədə böyüyən başqa millətin nümayəndələri, həm də azərbaycanlılar, yəni Qafqaz nümayəndəsi uşaqlıqdan döyüş növlərinə marağı olur. Bunun da müxtəlif səbəbləri var. Bəlkə də özünü qorumaq və yaxud xarakter məsələləri. Bax, istərdim, bu həmin o uşaqlıqdan başlayaq. Sən bilirəm ki, sərbəst güləşlə də məşğul olmuşsan. Əvvəlcə güləşdən başlamışsan və yəni çox güman bilirəm ki, deyəcəksən ki, dalaşqan olmuşam uşaqlıqda və daha sonra yönləndirdilər. Təxmini bilirəm cavabı. Yəni sən də mən elə dalaşqan olmamışam. Aha. Mən indiyə kimi yəni deyim ki, yəni mənim üçün sakit bir döyüşçü yəqin yoxdur. Hələ də tanımıram. Çox səbirli insanam. Amma məşqi mən masalda başlamışam. Mənim atam məni güləşə qoyub. Təması mənim yanında. Masalda başlamışam güləşdən. Sonra Sumqayıt, elə də Rusiya köçmüşəm. Orada da qardaşlarım mənə apardı bu MMA-ya, oradan başlamışam. Yəni, demim ki, belə özüm başladığım, məsələn, dalaşmaq üçün, özümü qorumaq üçün yox. MMA-dan qardaşlarımla bir yerdə məşq edirdik. Hilandı ki, məndə alındı, onlar biznesə getdilər. Məndə də bu idman növü alındı. Bir harca 17-18 yaşa kimi, 17 yaşdan 18-ə kimi klinikaları götdüm, Rusiyanı götdüm, məsələn, Moskva çempionatını götdüm, elədim. Sonra nə titullar artıq qazandım. Titullar qazandım deyə buraxmaq istəmədim də. Uşaq məsələn problemlər olsa da buraxmaq istəmədim ki, yəni axıra kimi bunu gedək. Tahir, son vaxtlar Rusiyada ümumiyyətlə bu idmana maraq kifayət qədər artıb, amma tam peşəkar səviyyədə yox. Müxtəlif təşkilatlar var ki, indi
Orada bizim Azərbaycanlılar da çıxış edirlər. Yəni yumruq döyüşləri var, MMA ilə, yəni iki nəfər üzbəüz dayanır, deyir, nə hansı qaydalarla döyüşə, MMA ilə yoxsa yumruq döyüşləri ilə. Bax bunlar, amma peşəkar idmançıların əksəriyyəti həmin yerə meyl etmirlər. Yəni bir növ ya özlərinə sığışdırmırlar, baxmayaraq ki, çox yaxşı pullar ödənilir, əla qonorar var orada. Bax bütün bunlara sən necə fikirləşirsən? İdman növünün inkişafına kömək edir bu. Əlbəttə maraq artır. Bununla tam razıyam. Yəni mən şəxsən özüm də oturub baxıram, onları izləyirəm. Yəqin sən də izləyirsən. Bax bu prosesi necə dəyərləndirsən? Artıq Azərbaycanda da cücərtilər yaranmağa başlayıb. Bununla bağlı düzdür. Həmin səviyyədə deyil müqayisədə, amma istər-istəməz bu proses gedir. Orada çox modludur. Məsələn, razı-razı liqalar açılıb, promotionlar açılıb. Onun bir tərəfdən yaxşıdır. Çünki orada niyə profesyonellər də döyüşür? Prosto problem ondadır ki, hər profesyonel özünə döyüşçü tapa bilmir. Həm çox yaxşı döyüşçülər ki, var ki, özünə döyüşçülər tapa bilmir, profesyonel döyüşçülər. Məcbur olurlar ki, belə yerlərdən özünə publika yığsınlar, məsələn, hype-ovat eləsinlər, oradan sonra başqa liqalar yolsun. Çünki adi bizim özümüz Fight Night deyək, ACA deyək, məsələn, həmin liqalarda döyüşmək üçün gəlirsən, xətəb bu, sən kimsə tanısın da, hansı liqada sən dalaşırsan. Yəni, baxış sayı olsun da, onlara əsas baxış sayı olsun, yəni tanımış insan olsun, oradan dövcə başqa-başqa liqalar götürmək olur. Sənə təklif gəlib 100%? Təklif problem olmayıb mənə orada döyüşmək, yəni o başqa bir şeydir. Orada məsələn, idmançılar ki, var ki, kariyerlarında, profesyonel kariyerlərində uğurlu çıxış eləmiblər, oradan popomiyaya keçiblər. Amma məndə Allah şükür ki, hər şey yaxşıdır. Profesyonel döyüşlərdə itaqda ilə də, yəni hər şey hal olduğuna görə mənim döyüşlərim heç vaxt da yoxdur. Məsələn, deyim ki, sizə bu sualı mənə veriblər. Deyim ki, vaxt olsaydı, məsələn, necə ki, Marif Piray, mənim dostum, o döyüşlər, profesyonel döyüşlərin arasında vaxt edib orada döyüşürdü. Səndə o vaxt yoxdur. O vaxt yoxdur sənizə. Məsələn, döyüşdən çıxıb, biraz istirahət, başqa döyüşlər hazırlaşıram. Bax, müqayisələr aparmaq istərdim. Nə ilə bağlı? Biz, yəni, tam peşəkar da deyim. Yəni, qeyri peşəkar, düzdür, peşəkarlar döyüşür həmin təşkilatlarda. Çox inanılmaz qonorarlar var. Yəni, hətta mən deyim ki, biz biraz əvvəl kulis arxası Tahirlə də danışırdıq, bəzi hesablamalar da apardıq. Yəni, hətta UFC-nin o başlanğıc qonorarlarından qat-qat yuxarı qonorarlar ödənilir. Bunun da səbəbi o təbliğat məsələləridir. Yəni, bu Azərbaycanda da mümkündür. Çünki biz adicə, yəni Həbib Nurməhəmmədovla gördük ki, balaca Dağıstan bütün dünyaya tanıdıla bildi. Bizim, sən necə düşünürsən, əsas problemlərdən bəlkə də MMA-yi o qədər də önə çəkə biləcək həmin o şirkətlər mi deyim, haradasa dəstək ola biləcək insanlar mı deyim. Burada yəni, dövlətdən söhbət getmir. Biz bilirik ki, Rusiyada da dövlət nə o pop MMA-yə, nə də high fighting-ə heç birinə dəstək olmur. Söhbət burada sırf insanlardan gedir ki, başqa yerlərə, deməyəcəm indi, dəstək olmaqdansa idmançılar da dəstək olub, bunu da qaldırmalar və özləri də qazana bilərlər gələcəkdə, yəni investisiya ilə bununla bağlı. Bax, bu haqda nə düşünürsən? Rusiyada əlbəttə ki, əlbəttə dövlət, məsələn, kontrol eləyir, kontrol aparır, amma məsələn, poddəşik eləmir. Bu normal bir şeydir, yəni orada da burada da. Helə də olmalıdır, yəni, dövlət ara, ev ama. Əlbəttə ki. O başqa şeydir. Amma lübitilərə əlbəttə ki, orada nazirlik, mənim fikrimdə, poddəşik eləməlidir. İdman nazirliyi. Orada başqa durur, orada məsələn, özü hardcore-un özü deyək, sən özün görsən ki, döyüş vaxtı, ringin ortasında olan tatamidə nə qədər sponsorlar var, reklamlar var. Onlardan əvvəl, məsələn, oju topuvu insanlar, şirkətlər var ki, ora reklamı vurur. Amma döyüşçülər, məsələn, kiçik-kiçik şirkətlər var ki, onlarsa idmançıları götürür. Məsələn, idmançı döyüşə çıxanda loqotipləri vurur, məsələn, oradan paydaşı gəlir. Hətta biz kürəyinə yazı yazılanlar da görürük, yəni dəfələrlə görmüşük belə şeyləri. Polşada o modudur, KSV-də o modudur. Bizdə Azərbaycanda təhsillər ki, yoxdur. Təhsillər ki, yoxdur. Adi mən özümdən götürək. Mən paydaşqanın yanımda olan insanlar mənim ətrafımda olanlardır. Mənim dostlar, tanışlar. Ona sponsorinə deməyək, ona qardaş bir köməli deyim, paydaşqası deyim. Yoxdur, elə bir şey yoxdur Azərbaycanda. Şirkətlər, məsələn, Rusiyada döyüşçülərin çoxu napitkalar, enerjik napitkalardır və s. və başqa-başqa napitkalar üçün paydaşlıq edir. Bizim Azərbaycanda hələ ki, o inkişaf eləməyib, bilmirəm niyə, yəni səbəb nədədir.
Mən özüm kontraktım var idi Bizonla, Rossiyski Bizonla. Hə. Elə oldu ki, onlarda işlər biraz təxirə salındı. Məsələn, məndə 3 ay paydaş olundu, sponsor olundu. Mən onları reklam elədim. Döyüşədə çıxdım, onlarla qədibim vurmuşdum. Sinema, futbolka. Elə oldu ki, döyüşdən sonra onlar biraz təxirə salındı. Sonra yenə başladılar. Onlardan söhbət eləyəndə deyəndə ki, Rey lap yaxşı kontrakt verə bir gəlməli idi. Dəqarıç eləməli idi ki, mənə aylıq, bir illik kontrakt bağlayaq. Orada belə söhbət açıldı ki, gözəl insan, gözəl döyüşçü, biz səni istəyirik paydaş eləmək. Amma problem ondadır ki, biz yer içirik bir qırağa. Məsələn, biz Rossiyski Bizonu reklam edirik. İstəyirik ki, səhə plat eləyək ki, aylıq, sən Rossiyski Bizonu reklam edirsən. Amma sən Azərbaycan bayrağınla biz səhə pulu veririk, sən səhə Azərbaycan Bizonu reklam edirsən. Helə çıxar. Belədən necə olar? Başa düşdüm, başa düşdüm. Ona görə elə anladı ki, məndə... Yəni, onu necə dəyişmək olar ki, desinlər ki, Azərbaycandan almayın, ancaq Rusiyadan alın. Yəni, onsuz orada yaşayırsanız, normal bir şeydir. Orada elə problem olduğuna görə elə anladı ki, oradan gələn gəlir də təxirə salındı. Bu 3 aylıq gəlir də hətta. Yox, 3 aylıq yox. Sonrası növbətə. Əlavə bir illik daha da yaxşı qanarlardan, məsələn, mən onları reklam edə bilərdim. Bir problem onda, məsələn, Rus bayrağı qaldıranda, hə, yəni onu eləyə bilərim. Məsələn, Rus bayrağı qaldırım, həmin kontraktı yenə abonavit eləmək olar. Prosto, amma sən onu eləmə. O məni deyil, o məni deyil. Prinsip söhbəti var. Tahiri həm də yaxından tanıyan adamlar bilir ki, düzdür. Yəni, burada belə bir şey yoxdur. İki bayraqla çıxışan idmançılarımız da var. Bu da normal bir şeydir. Hansı ölkə onlara dəstək olubsa, böyübsə normaldır. Amma insan xarakterinin asılıdır. Ona görə proqramın əvvəlində də dedim ki, yəni, başlayandan Azərbaycan bayrağı ilə mən görmüşəm Tahir Abdullayev. Yəni, mən... Məzum Rus vətəndaşıyam. Amma çıxış eləmə zəmin Rus, amma çıxış eləndə ancaq Azərbaycan bayrağımızı qaldırım. Bu, çox vacib məqamlardan biridir. Prinsipiyyəndə. Mənim xarakterimdir. Məsələn, insanlar var ki, deyir ki, mən məcburam, Rusiyada yaşayıram, mən məcburam, Rus bayrağı qaldırım. Məsələn, elə finansı momentlər varsa, hə, amma məndə əvvəldən elə momentlərim olmayıb. Məsələn, finansı ki, mən Rus bayrağı qaldırma eləyəm, məsələn, falan kəsmə. Amma yəni, bayaq danışdığın əhvalatdan bilinir ki, o maliyyə məsələləri də olub təklif olmaq, amma yəni sən öz dediyindən dönməmsən. Yəni, əlbəttə ki. Əsas öz bayrağımızı ön planda tutmuşsan. Tahir, bax, bu döyüşlərdən danışmaq istərdim. Əksəriyyətini izləmişəm əlbəttə ki. Və heç vaxt mən deyərdim ki, son döyüşlərdə xüsusilə sənə asan rəqib qismət olmayıb. Mən bilirəm ki, burada sənin öz rolunda var. Çünki Tahir Abdullayev yeri gəlmişkən, elə bilməyin ki, Tahir Abdullayevin yaşı 30-dan çoxdur, çoxdan tanıyırıq. 1997-ci illərdə mən özüm təəccübləndim ki, dedim, mən elə bilirdim, sən mənlə yaşıtsan, amma görürəm ki, hələ hər şey qabaqdadır. Maşallah, yəni bu yaşda əla bir nəticələr qazanmışsan. Yəni, bu rəqiblərin güclü olmağı da yəqin ki, burada sənin də sözündə çox vacib məsələdir ki, kimlə döyüşə çıxırsan və hansı təşkilatda, orqanizasiyada mübarizə aparırsan. Sənin bax bu döyüşlərdən də danışaq, hansı daha yadda qaldı? Mən şəxsən bizim idmançımız Nəriman Abbasova, nərə Marif Pirayevə məğlub etdiyi gecədə ondan bir əvvəlki döyüş sənin döyüşün oldu. Mən belə fikirləşəm ki, gecənin ən gözəl, ən uğurlu döyüşü haqqında danışsaq, yəni bir o birisindən geri qalmırdı. Ən azı, yəni hər ikisində əsas döyüş hesab eləmək olur, çünki möhtəşəm idi yəni mübarizə. Onu izləyicilərimiz də baxa bilərlər, yəni baxıb izləyə bilərlər həmin döyüş. Bu törlə döyüşüm əlbəttə o mənə... Çox güclü rəqib idi. Həm güclü rəqib idi, həm də döyüş elə alındı ki, mən orada xayb-fayt elədim o döyüşdən. Çoxlu Azərbaycanlı mən oradan jı tanıdı. Mən Moskvada çox tanıyır, amma buranın, həm də dəstək çox idi Azərbaycanlılar tərəfindən arenada. Orada çox Azərbaycanlı var idi. Məndə problem həmişə belə olub ki, məsələn, döyüşlərimdə mən bonusla hazırlaşa bilməmişəm. Çünki məndə çox vaxt zəminə çıxmışam. Məsələn, məndə elə olub ki, mənim ən çətin döyüşlərimdən birin Lepunov adı döyüşçü vardı, amma senisdə mən onunla dalaşmışam. 3 round, demək olar, ondan dalaşa-dalaşa 2 round uduzurdum, axırda boğazı fənddən oldum. Çünki o momentlər olub, onlara görə məsələn, mən həmişə zəmiyyə çıxmışam da. Mən pasənin məşqdə olan, formada olan, ona görə çıxmışam döyüşdür. Məsələn, amma bu torindən heyl alındı ki, mən Azərbaycanda oldum, Rostan müəllimdən bir yerdə Zubara getdi, uşaqlardan, Tofiq ilədən qalxda. Orada da bir aydan biraz az idi. Təşrif oldu, qəşəb formada idim, çıxdım, dalaşdım.
Bax, bu istərdim növbəti təkliflərdən danışaq, çünki təşkilatlar çoxdur. Elə insanlar var ki, mənə ümumiyyətlə nə maraqlıdır? Tahir, yəni təklif olunan məbləğ əsas sənin üçün vacibdir, yoxsa həmin o təşkilatın nüfuzu və gələcək perspektivlər? Hamısı bir yerdə, hamısı bir yerdə. Məbləğdən əlavə deyərdim ki, o gələcək nailiyyətlər, məsələn, gələcəkdə perspektivə, gələcəkdə harda özümü görürəm. Hələ ki, faydalı mənim ustrayt eləyir. Məndə ESC-də də predlajeniya var. Məsələn, viza problemi var. Viza problemi olmasa, mən özüm bilatırda da, PFL-də də dalaşıram. PFL-in özünə indi qədər girməməyə başı problem deyil. Orada onlar, məsələn, Evropa döyüşləri eləsəydi, xətiyə bu, biraz rahat olardı, döyüşərdim. Amma onlardan ancaq Amerikada olur. Perspektivlərdən çox şey asılıdır. Gələcədə... Əsas onu önəm verir. Əsas onu. Tahir, son illər Azərbaycanda nəhayət ki, buna çox sevinirik, insanların marağı az da olsa artıb. Bu da nəticələrdən asılıdır, bunu heç kim etiraz edə bilməz. Tofiq Musayev başladı rezindən qazandığı nəticələrlə, daha sonra yəni bu Ruslan müəllimin komandasında Vüqar Kərimov olsun, Mehman Məmmədov, Tural Rəqimov, digər uşaqlar, yəni Rüfət, digər hər biri Xəzər, hamısı bir komanda yaratdı və burada əlbəttə ki, mən digər komandanı xüsusi qeyd etməliyəm. Yəni Nəriman Abbasovun da nəticələri əla idi, o boyda arenada belə güclü rəqiblə qarşılaşmalı. Yəni bütün bunlar Azərbaycanda MMA-nin səviyyəsinin artmasına gətirdi, çıxartdı son illərdə. Bəs necə düşünürsən? Yəni sən burada da çıxış edirsən, uşaqlarla da bilirəm ki, yaxşı dostluq əlaqələrin var. Bax, bu müqayisələr də aparardın. Biraz orada apava necədir, burada necədir? İdmançılar bir-birinə bilirəm ki, yaxşı dəstək olurlar. Yəni Tahir döyüşürsə, bilirəm ki, Tofiqi də oturur, Vüqar da oturur, Nərman da oturur, həvəslə baxır, onun qalib gəlməsini istəyirlər. Sən necə düşünürsən? Yəni apava burayla orada bax bu fərqi istərdin bizə bildirəsən. O biraz çətin olar çünki mən. Bağın. Sən necə deyim ona? Necə fikirləşsin, necə də deyə bilərsən? Rahat şəkildə. Rahat şəkildə, Allah. Abava. Abava demək olar eyni şeydir. Demək olar eynidir, hər şey. Bu çox çətin sualdır. Kimi bəyənirsən? Bax, döyüş üslubuna görə idman. Mən bilirəm ki, sənin çəkinə görə sparingdə əsas sən Tofiqlə üz-üzə gəlirsən. Yəni, məsələn, Ruslan müəllimin klubunda məşq edəndə daha çox çəkiyə görə uyğun gəlirsən. Kimin döyüş üslubunu bəyənirsən? Kim daha çox fikirləşsən ki, məsələn, də bu üslubu seçsə daha yaxşı olar? Yəni, bilirəm ki, uşaqların elə Tofiqin... Mehmanın adını çəkmədi. Mehman öldürər mənə sonra. Yəni, Mehman Məmməd oldu deyib. Mehman çox super boksördür, çox. Aha, əli ağır deyim. Əllərə, mən məsələn onunla işləmə, məsələn, çox ləzzət alıram. Prost biraz qocadır. qoca olduğuna görə, məsələn, yorulur da, tez yorulur. Tofiqin əlbəttə ki, döyüş stili çox superdir. Aslında, məsələn, sparing eləyəndə mən zabitin zanına məşq edirəm. Məsələn, kim boksörlərdən. MMA-ya gedirəm Ruslan mənim yana. Tofiqin əl, ayaq, küləş yəni, superdir, onu istəyirəm ləzzət eləyir. Amma müqayisə eləyəndə ki, oranın əpavası, buranın, orada spar partneri bayaqlar dediyim kimi. Daha çoxdur, seçim daha çoxdur. Əlbəttə, seçim daha çoxdur. Burada bütün usloy var da, yəni ves usloy var ki, sən burada müəllimlərimiz də var, bizim gözəl gülçək. gözəl müəllimlərimiz var, super müəllimlərimiz, müəllimlərimiz var. Müəllimlərimiz. gözəl müəllimlərimiz var. Əllərdə məsələn, Lapotto müəllimlərimiz, Bokos, kim Bokos, ondan sonra Küləş, Kriper. Hər şey var, hər şey var. Bilən o problem odur ki, məsələn, o pillə-pillədir də. Məsələn, mən əvvəl... Yəni, lap yuxarı səvəli idmançıların o qədər deyilsə. Yəni, mən, məsələn, uşaqlar var ki, məsələn, onlardan sparing eləmirdim. Çünki yuxarı səvəli idilər. Çoğun xətrində, məsələn, Azərbaycanda o səvə, məsələn, Urvin deyilən şey var. Məsələn, amma yəni nəzərə alaq ki, Azərbaycan da 10 milyonluq ölkədir və yeni-yeni, bax, elə biz Tofiqin döyüşlərini izləmişik digərlərini. Bizim güləklərimiz çoxdur, bəli. Zudaşlarımız, boksörlərimiz, amma MMA başqa şeydir. Amma maraq kifayət qədər artıb. Yəni, mən bilirəm ki, gənclər arasında, yəni hər şey belə deyim, mən bilirəm ki, Tahirin də döyüşünə baxıb, o məsələ Moskvadakı sənin o döyüşüvə baxandan sonra bəlkə də bir 20 nəfər evdə
valideynə deyib ki, mən də sizlə bununla məşğul olum. Yəni bax belə artır bu və nəticələr də yavaş-yavaş gəldikcə Azərbaycanda da yəni ümidvarıq ki, bax elə bu məsələlər də dəyişər. Mən bir maraqlı məqamına toxunum. Sən bir qədər əvvəl çəkidən danışdın. 77 kiloqramda döyüşürsən sən, amma off-season-da, yəni döyüşlərin olmadığı məqamlarda haradasa 90 kiloqrama yaxın çəkin olur. Bu problem yaratmır ki sana da, yəni 92-yə. 92 kilo. 15 kiloqram salırsan çəkinə. 15 kilo salam. Burada güc itirmək məsələsi var. Məsələn, yəni əziyyəti var. Bu idmanla məşğul olanlar hamı bilir ki, zülümdür. Yəni asan məsələ deyil o. Prostan idman gözəl şeydir. Prostan idman elə də gözəl deyil. Göründüyü kimi o siz 10-15 dəqiqəli məsələn döyüşə, ütranlı döyüşə baxsız, məsələn, 1-2 udar, sonra qəşək. Amma səhnə arxası nələr baş verir? Səhnə arxası çox ujasın işlər baş verir. Yox, elə də məndə çətinlik olmur, çünki mən özüm 70-ə də sala bilərəm. Prosto məndə dietam, dietaya başa fikir vermirəm, ona görə belə edəm. Çəkim bu dərəcədə də, məsələn, 92. Yəni 15 kilo amma salanda sən dieta saxlamırsan. Yox, mən formada olanda 87 kilo olam, 87-88 kilo olam. Oradan da rahat atıram. Elə də çətin deyil, məsələn, sözdən belə fikirləşəndə 15 kilo, məsələn, ya da 10 kilo, məsələn, uşaqlar var ki, mən döyüşə 3 gün qalmış, məsələn, 5 kilo artığım olur mənim, 5-6 kilo. Uşaqlar, məsələn, idmanla, prostanla məşğul olmayanlar. Ayda 5 kilo sən necə atasın, sən neyinəsən? Biz onu saxlayırıq, axırıncı 2 gün artaq ki, orqanizmdə sən özün bilirsən də, suyu doldurur, bəli, bəli, sonra bəli. Suyu boşaldırıq. O 5 kilo axırıncı günə saxlayırıq ki, 5-6 kilo saxlayırıq ki, axırıncı gün sən neçə kilo atırsan, nə qədər çox atırsan, bir gün sonra qayıdır əlbəttə. Sərt çəkidən məsələn bir sutka ərzində o vəs qayıdır da. Elə də çətin olmur. Əlbəttə ki, çətindir. Biz buna öyrənmişik, bu bizim işimizdir. Jalıtsa, kirək. Tahir, təsəvvür elə oturmuşuq bir yerdə və döyüş gedir, baxırıq. Sən də MMA həvəskarsan, Tahir Abdullayev döyüşür, amma sən Tahir deyilsən. Amma yaxşı başın çıxır MMA-dən. Tahirin hansı xüsusiyyətləri sənə xoşuna gələrdi döyüş üslubunda? Yəni, daha çox nəyini bəyənərdin kənardan baxsan? Özünə baxırsan da, kənardan baxırsan, qardaş. Tahir Abdullayev Azərbaycanlıdır, dostumuzdur, qardaşımızdır. Azərkeşliyə edirik, qoy qalib gəlsin. Amma sən də MMA-yi yaxşı bilirsən. Səhvləri yoxsa hansı? Səhvini də deyə bilərsən, düzünü də deyə bilərsən. Özün özü istəyirəm analiz edəsən burada. Döyüş üslubu. Döyüş üslubu hər şey vurdu superdir. Məsələn, super cavabdır. Baxsam, qıraqdan məsələn, gəbələ məşq eləyərəm. Paxat eləyərəm. Mən də elə olmaq istəyərəm. Hə, mən də o Tahir Abdullayev olmaq istəyərdim. Bir tank Azərbaycanda yəni yetişdirə yaxşı olardı. Amma minuslardan bədən formam. Sən biraz sən kimi bədən formam olmasa da. Tahir Abdullayev mənim sözlərim mənə atırdı. Bədən forması boş şeydir, valla. Sizin idmanın qabağında forma, digər məsələlər onlar idman sayılmır sizin əziyyətinizin qabağında. Bəs döyüş üslubunda, yəni güləşə üstün, əvvəl güləşçi olmusan, yəni əl ayağı bilirəm ki, inkişaf etdirmisən sən. Çünki özün də bildirirsən ki, kickboks zalına da gedirsən, yəni boks məşqlə də maraqlanırsan, güləşi də davam etdirirsən əlbəttə ki və bütün bunlar. Mən sənə deyim ki, əsas yəni boksda mən Rusiya prizoruyam. Hətta. Güləşdən başlamsan amma kickboksa da nəticən. Mən güləşdən ən güclü tərəfin hansıdır? Yəni nə fikirləşsən? Ən güclü tərəfim mənim qorxmaz olduğumdur, xarakterli olduğumdur. Yəni mandraj məndə olmur. Döyüşə çıxanda mənim üçün bu döyüş bir adi bir gündür. Məsələn, kimlə çıxırsan çıxırsan. Kimlə çıxıram çıxım mənim üçün bez razincədir. Məsələn, o əvvəllər olurdu əlbəttə ki, məsələn, ən birinci və ikinci döyüşlərimdə birinci döyüşdə bir dənə olubdu. Birinci döyüş, birinci bu prof döyüşlərimə başlayanda, ən birinci. Sonra da bu MID-də məsələn, o Raman Baqalovla tutuldum. Məsələn, orada da biraz elə də qorxu, mandraj olmadı, yüngülvarı oldu. Normal bir şeydir, yəni o həyəcan olmağı da normal bir şeydir. Məndə o axırıncı bir 6 döyüş deyim ki, məndə qorxu deyilən şey yox olub. Bir dənə böyük plusu olub. Əsas. Hamısı minuslar. Əlavə hər şey minuslar. Bir dənə odur ki, xarakter var. Amma yəni, çox vacibdir o. Bir dənə xarakter var. Məsələn, momentlər var ki, haradasa mənim əvəzimə kimsə olsa
Məsələn, zdavatçılar orada. Hansı özün həmin anlardan danışsan, məqamlardan hansı yadında qalıb bu döyüş vaxtı? Yəni bəlkə də beynində fikirləşmisən ki, artıq itirdim getdi də, yəni hər şey, amma geri dönüş eləmsən. Elə dedim, dostlardan getmişik, 10 gün qalmış döyüş qəbul elədim. Alexey Lipinovdan sən onu bilmirəm baxmısan ya yox, bəlkə də baxmısan. Həmin döyüş, Peterdə, Emma Serinsdə. Finansı vəziyyət bərbat günündə idi. Nə qədər əvvəl baş verib bu döyüş? Nəzən ki, nə vaxt olub? Çoxdan 2 il var o. 2 il, aha. 2 il yəqin olaraq. Baxsan, çox maraqlı döyüşdür o. Orada yəni, qan su yerinə axırdı. Bir də, bu MMA serisi idi döyüş. Ha, MMA serisi. Bir də mənim videoma proslarda baxırdı. İndiki tarablar və oradakı tarablar. Bu başqa-başqa insanlardır. Elə oldu ki, döyüş başladı. Döyüş başlamışdan qabaq Peter, Sankt-Peterburg mənə düşmür. Mən orada 3 dəfə dalaşmışam. Bir dəfə dolmuşam Bagatova. İkinci dəfə mən skordan aparıblar. Vəziyyətim çox pis oldu. Nəsə davleniyəm. Döyüşdən əvvəl. Nəsə infeksiyamı tutdum. Sabah döyüşməliyəm. Çəkildim. Sabah döyüşməliyəm. Özümü yaxşı hiss edirəm. Yəni havasından da çox güman ki, yəni onun havası mənə düşmür. Mən yəni o tərəfə dostlar istirahətə gedəndə isə başa deyirəm ki, mən Peterə məni deyirəm. Yəni, pul da versə zəng edən deyirəm ona. Çağırmayın Peterə. İkinci döyüş Peterdə Emma Serinsdən döyüş qabağı davleniyəm qalxdı, özümü pis eləyirdim, uca qızdırma. Bir dənə də kofi içdim, ekspresso, deyim, döyüş qabağı biraz xatiyə bu ayılım da, yatıram. Xatiyə bu ayılım. Dostumla Tifur Mamedovdan, İlqa Mamedovdan getmişdim. Buradan İlqama çox sağ ol ki, elə vaxtı mən apardın ki, çəkində çətin atdım. Xeyir oldu. Sən xeyrin çox aldı. Adı sənə. Nə oldu? Kraliçi döyüş başladı. Birinci rounddan başladım Rubits eləmə. Lepunov da Emma Sertin sevimli döyüşçülərdən biri idi. Yəni, dəcək mənim döyüşümdən qabaq Emma Sertin prezidenti çıxdı deyir ki, indi də, o da məndə qlavnı boydu. Dedi ki, indi də Alexey Lipunov Tahir udacaq və biz qəlbə qazanacaq, nə belə, elə. Hətta birbaşa dedi onu. Mən də kofiçi ona qulasıram ki, mən udacaq. Hara odursa. Mənim üçün o öz fikrimdə hasad döyüş olmalıdır. Helə alındı ki, birinci döyüşdən sonra o davleniya, o bu Lipunovun ximiyası, iynələr, yatları. Yəni istifadə eləyirdi. Əlbəttə, Rusiyada hamı istifadə eləyir. Deməli ki, çox döyüşlər, nə üçün Rusiyada? Bəs bu doping kontrol, digər məsələlər? Mən sədim ki, Mirova orqanizasiyada UFC-dən başqa heç yerdə demələr ki, yoxdur. Bellatorun özündə var, o qlavno döyüşlərdə mən biləm var. PFL-də Grand Prix-də var. Amma PFL-də çox eləyir, amma kim Grand Prix-də döyüşür, onlar eləmir də. Amma Rusiyada... Yəni onda elə çıxır ki, təşkilat özü icazə verir də, yəni döyüşlərin daha keyfiyyətli olmağı üçün yəqin icazə verir. Yox, icazə verdi, vermədi, onu necə yoxlayasın, yoxla bilməyəcəksən axsan. Məsələn, çıxıb deməyəcəklər ki, eləməyin. Onlar dedi demədi, yəni doping kontrolu yoxdur. Helalındır ki, birinci rantda 2-dən, 3-dən udar bıraxdı o Lipunov. Yəni o udar mənə deyəsə bəlkə mən yataram, gördüm ki, Lipunov durub. Birinci round qutardı, 5 round Diamma'dan döyüşmüşəm. Diamma 5 round döyüşürəm, kofi də burada istəyirəm ki, kofi buralarda burgerdən yemişəm. Döyüşdən. Döyüşdən istəyirəm ki, yox da vəziyyət çox gərgindir. Birinci rounda qışı mən söndüm. İkinci rounda mən sirkəliyir, sekundatlar. Davay taxı, davay, qazavat elə, hamı səni izləyir. Mənim də Azərbaycanda, Maskada qardaşlıq qrupu var, ondan sonra dostlarımız var ki, mənim paddeşka edir, məsələn, qəhrəman dostum. Hamısı oradaydı. Orxan dostumdur, əlbəttə, mənim qrupa var, qardaşlıq, hamısı yığışıblar Maskada, mənim televizordan, televizor axısından mənim döyüşümə baxırlar. Yəni, xarakter, yəni, söhbət xarakterdən, yəni, nəyim xoşuma gəlir, məsələn, qıraqdan baxsan, tarabdırlar və ikinci roundda qutardı, üçüncü roundda durmaq lazımdır. Üçüncü round qutardı, elə bir harda, ringin ortasında ikinci round qutardı, o vaxt dedilər ki, vaxt, mən durmaq istəyirəm, dura bilmirəm. Xoş ki, mən durmaq istəyirəm, dura bilmirəm, dostlar gəldilər, sekundatlar tutdular məni sürüyə-sürüyə, öz şişəmə apardılar, sudan vururlar, əlimi qaldırırlar, əlim düşür. Yəni, halım pis idi də, döyüşdən qabaq onun sözünü yaxşı hissələm. Davleniyə qalxmış nəyə var, özümü çox pis eləyirəm. Mən, yəni, orada götürüb qucağında mənə aparsadılar və sıxıb gecəydim də, yəni, vəziyyət o dərəcə pis idi. Orada dostlarında motivasyonlu sözləri biraz, o an mən, davay, sən bunu bacaradasan, davay, durağa, ay, huy, sən bunun üçün mü gəlmirsən, davay, durağa, dur.
Mən deyəmişəm, deməyə davay suduradan dağıdacam, söyüşdən atan istəyirəm, dağıdacam, üçüncü round duracaq. Durmaqsam dura bilmirəm, durmaqsam dura bilmirəm. Əlimdən qaldırırlar, saxlayırlar, ayaqlarım başlayır sirkələmə, bu belə, yəni o dərəcə də. Bu infeksiya düşmüşdü onda sən qeyd edirsən, nəsə bir problem yaranmışdı. Bilmirəm nə olmuşdu, yəni özümü çox pis hissəyirdim, döyüşdən qabaq olmuşdu. 43-cü round ayağım sirkənsəyə yaxınlaşdım. Yaxınlaşan kimi döyüş, tank birinci yumruqdan başqa cür oldum da. Döyüş başlayıb səs gəldi. Dank səs gəldi ki, başqa cür oldum. Özünə gəldin. Hə, 3 round orada da elədi ki, psixolojik ataka da var. Orada hamı mənim uduzmamı istəyir. Məsələn, orada orqanizasiyada. Yumruğu mən vururam, xalona sayırlar. Yəni, 2 round mən uduzuram. Yəni, başa düşdün ki, aşırtmalısan da bir sözlə. Hə, mən başlaşım bunu aşırtmalıyam. Döyüş gedikdə deyirəm ki, bunu aşırtmalım, yatızdırmalım. Məsələn, sonra mən uduzdum da. Axırda o lepomu alıb canını sağ eləsin. Girdim mənim ayağıma. Ayağa gələncə tutdum, boğdum ona. Ondan da bitirdim məsələn. Ondan da söv, mən dura bilmədim. Ondan sonra bir... Utdun ama özün də qaldın. Sonra özüm də orada qaldım, mənim sürdülər həkimlər özümü. 30 dəqiqə gözlədilər ki, mənimi qaldırsınlar. Orada o momentlər yoxdur. Mənim üçün at kaçet elədər, skoru gəldi, kaçet elədər. Ama ben, mənə dedilər ki, sənə bilən xarş edirik. Başı bilən düzgün saxla, bilən əli qaldıra, çıx keçdən nə var sənə. Əlimi qaldırdılar, hə, o da əlimi qaldıra, çıxdım çölə, tara çölə çıxdım. Hə. Şeydə, kaletkada mənə apardılar skoraya. Skor aparmışdı, dabiləm 190 idi yoxsa düzdür. Yəni o dərəcədə. Yəni espresso da içmi sən oradan vaxt qaldı. Yəni vəziyyət amma xarakter də, yəni sodaki döyüş yani, xarakterimi. Ona görə ala bilərsə ala bilərsən, amma yəni, bir döyüş xarakteri mənim əlimdən almaq olur. Baxanda, yəni kənardan bayaq yaxşı söz dedin ki, 5 dəqiqə 10 dəqiqə baxırlar, əla yumruq atdı, yaxşı döyüşür, amma o prosesləri heç kim başa düşmür. Yəni burada Tofiq o xatırlayıram, Pitbull-la döyüşəndə əlinin qırılmağı olsun, digər idmançılarımız da hər dəfə danışırlar. Yəni bütün bunları eşitdikcə insan MMA-nın necə çətin bir idman növü olduğunu deyir. Yəni bizim Rafael Ağayev qonağımızı qayıtdı dedi ki, yəni mən birinci məşqdə deyir, mən edir neynədilər uşaqlar deyir. Özü danışır, gülür deyir. Mən öyrəşmişəm, yumruq attım, səs çıxardım. Burada deyir səs zadı yoxdur deyir. Səssiz, səssiz davam edirlər. Yəni çox ağır idman növüdür. Tahir, mən yavaş-yavaş proqramımızın gəlib sonuna çatırıq. Mən istərdim bax bu ölkəmiz haqqında da sənin fikirlərini soruşum. Əslində normal gələ bilər hamıya ki, Azərbaycanda da Azərbaycanı təmsil edir. Amma bu belə deyil. Yəni Azərbaycandan çox istərdim ki, lazımı dəstək olsun sənə. Yəni yenə deyirəm, burada müxtəlif bu idmana marağı olanlar, şirkətlər olsun, insanlar olsun, o Rusiyadakı bu dəstəyin Azərbaycandan da görülməsini istəyir. Çünki bizim bayrağımızdan söhbət gedir. Yəni bayaq Tahir Abdullayev də qayıtdı dedi ki, mən nə olur olsun, nə təklif eləsələr də, mən ancaq bu bayraqdan çıxıram. Yəni, Azərbaycanı təmsil edirəm və mən bildiyim qədər də fikrim budur, yəni sənin sona qədər. Yəni, bu bayrağa bağlı bir insansan. Hələ 26 yaşım var. Yəni, sənin karyeranın, mən düşünürəm ki, rahat 8-9 ilə qabaqda da saysız, hesabsız döyüşlər var. 8-9 il minimum deyirəm. Yəni, elə bilmə ki, ondan sonra yükümləşdirməsi minimum deyirəm sadəcə. İdmandan baş çıxırmə, deyirlər ki, 30 yaşa kimi, daha sonra ne inəyəsin? Yox, cəmat 30-dan sonra başlayır. Kariyer. Bax, sənin fikirlərini, bax, bu ümumiyyətlə bayrağın, vətənin sənin üçün nə kəsb etdiyini istərdikdə bilə. Yəni, onu deməyim, məsələn, sən şeylər deyəsən, deyəsən ki, məsələn, Rusiyada olan paddeşka, mən istərdim ki, Azərbaycanda da elə paddeşka olsun. Təhsə mənə yox, idmançıların özünə, Adi Tofiqin özünə də, Nərmanın özünə də, bütün idmançılarımıza istərdim ki, enerji napitkalarda, ondan sonra sənə deyim, hansısa reklamlı şirkətlər, məsələn, idmançılar da biraz ünvan eləsin. İdmançılara paydaşqı olsa, Azərbaycanda idman yenə də... Mən sizə deyim ki, əvvəllər Azərbaycanda idman çox populyar idi, idmanla çoxlu məşğul olurdular. Yəni, həmin Urvin biraz düşüb, həmin Urvin biraz düşüb. İndi idmançılara, məsələn, paydaşqı olunsa, emmanın Azərbaycanda inkişafı daha da... Ölkənin də tanınmasını gətirib çıxaracaq. Ölkə tanınmaqdan əvvəl idman... Daha da yəni, rahat inkişaf edər. Aydın mən özümdən götürüm. Mən orada burada məsələn çətinliyə qalandım, özüm işləyirdim. 20 yaşında elə olub ki, məsələn 19-dan 20-yə kimi məsələn idmanla mən məşğul olmadan saxladım işə görə, işləmək lazım idi finansını düzəltməyə görə. Amma ondan sonra mənə paddeşkalar başladı. Məsələn özümü göstərəndən sonra əlbəttə ki, qardaşlar var ki, yanımda başladı durmağa, mənə paddeşka eləməyə. Mən bir il ərzində necə dəyişdiyimi gördüm. Yəni burada idmançılara paydaşqı olsa bizim ürünümüz yəni qat-qat Dağıstandan, Çeçnədən yəni biz geri qalmırıq. Qat-qat inkişaf edər.
Yəni onsuz da bunu bütün idmançılara təsdiqlər edir. İdmançı yəni, buyur. Orada poddeşka var deyə qalxılarda. Bilməyin ki bunların qanındadır, nəmnədir, nədir. Elə bir şey yoxdur. Yəni idmançının başqa qayğısı olmamalıdır. Yəni sadəcə beyinli idmana kökləməlidir. Bax əla bir məsələni qeyd etdin ki mən işləyirdim, maliyyə problemləri var idi. Yəni bir idmançı ölkəni təmsil edirsə, ölkənin bayrağını dağlandırmaq istəyirsə, o əlavə iş yeri axtarıb, yəni ailəsinin dolanışığı ilə, digər sosial problemlərlə məşğul olursa, bu artıq çətin olacaq. Bunu hamı bilir. Yəni idmançının beyni məşqində olmalıdır, o vitaminlərində olmalıdır, yuxusunda olmalıdır ki, digər məsələ ona mane olmasın, onda nəticələr də olacaq. Mən sənə çox böyük uğurlar arzulayıram Tahir. Həqiqətən də o tank adına layiq döyüşlərin onsuz da olub, mən bilirəm ki, bunun davamı daha yaxşı gələcək. Çünki xarakterlə yanaşı təcrübən də artır və artıq idmançıların, artıq sən özün də rəqibləri başlayırsan seçməyə ki, kimlə döyüşəcəm. Yəni, Tahir heç vaxt zəif rəqibin üstünə qaçmır. Yəni, belə insanlar da çoxdur, bunu biz bilirik. Düzdür, UFC-də hələ ki Nazim Sadıqova baxırıq, azarkeşlik edirik, çox sevinirik, dəstək ona da inşallah Azərbaycana gələndə burada dəvət edəcək. Amma mən əminəm ki, Bellator-da onsuz da təmsilçilərimiz var. Bellator-da UFC-də digər, bax, belə rizin olsun, digər təşkilatlar, idmançılarımızın sayı artdıqca ölkəmizə maraq da çox artacaq. Yəni, tanınmaq məsələsində də bu çox vacib bir məsələdir. Onsuz da bizi idman ölkəsi kimi tanıyırlar. Nəyə görə deməməkdə bu inkişaf yüksək səviyyəyə çatmasın. Təşəkkür edirəm sənə fikirlərinə görə. Çox sağ ol. Nəsə son sözüm varsa buyur. Çox sağ ol ki, dəvət elədin. Borcumuzdur, qardaş. Son sözüm, biri olaq, güclü olaq. Başqa etsən. Ən əsas ali məsələlərdən də biri budur. Yəni, mən ümidvaram ki, Tahiri Top Sporta hər hansı bir təşkilatda döyüşündən sonra yenə çağıracaq ki, Yadva gəlir, orada danışıb deyib gülürdük və indi bu da qalib kimi gəlmişsən bura. Mən buna çox əminəm, bir daha sənə uğurlar arzulayıram. Dəyərli izləyicilər, Top Sportun növbəti buraxılışı yekunlaşdı. Bugün tank ləqəbli Tahir Abdullayev bizim qonağımız idi. Kanalımıza abunə olmağı unutmayın. Yadınızda saxlayın ki, Azərbaycanın ən öndə gedən, ən titullu idmançıları məhz Top Sportda bizimlə fikirlərini bölüşürlər. Ona görə də bizi izləməyə davam edin. Sağ olun.